Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda istər adi günlərdə, istərsə də özəl günlərdə hazırlayıb süfrəyə verə biləcəyiniz asan tort reseptini sizinlə paylaşıram. Bunun üçün qaba 2 ədəd yumurta sındırmışam. Üzərinə 1 stəkan şəkər tozu əlavə edirəm. 1 çimdik duz. Bunları mikserlə qarışdırıram. Mikserlə 2-3 dəqiqə tam ağarıb köklənənə qədər qarışdırıram. Yumurtalı qarışıma 1 stəkan süd əlavə edirəm. 120 ml bitki yağı, 1 paket vanil. Bunları artıq mikserlə qarışdırmıram, çırpıcı ilə qarışdırıram. Ələyə un tökürəm 1 stəkan yarım. Qeyd edeyim ki, istifadə elədiyim stəkan ölçüsü 250 ml-dir. Bir dolu paket, bir də yarım paket qabartma tozu əlavə edib qarışdırıram. Un qarışımını hissə-hissə qaba əliyirəm, çırpıcı ilə qarışdırıram. Unun hamısını birdən əlavə eləmirəm. Hissə-hissə əlavə eləyəndə yaxşı qarışdırmaq olur. Belə bir biskvit xəmiri alınır. Hazırladığım xəmiri formaya boşaldıram. Formanın içərisini yanlarına yağlı kağız sərmişəm. Formanın diametri 24 cm-dir. 1-2 dəfə masaya çırpıram. Öncədən qızdırdığım 180 dərəcəlik sobada 30-35 dəqiqə pişirirəm. Bu arada kremi hazırlayıram. Krem bişmiş kremdir. Qaba 300 ml süt tökürəm. Üzərinə 1 ədəd yumurta, 2 dolu xörək qaşığı şəkər tozu, 1 xörək qaşığı qarğıdalı nişastası, 1 xörək qaşığı un, 1 xörək qaşığı da kakao əlavə edib bunları yaxşıca qarışdırıram. Ocağa qoyub pişirirəm. Əlimi çəkmədən qarışdırıram. Tam hazır olana kimi qarışdırmaq lazımdır ki, pişəndə dibi vurmasın. Artıq qaynara düşəndə 1 çay qaşığı da kərəyağı əlavə edib qarışdırıram. Qaynayan vaxtdan 1 dəqiqədə qarışdıraraq pişirirəm. Nişasta ilə un bişsin. Sonra qazı söndürüb ocaqdan götürürəm. Tez soyunması üçün başqa bir qaba boşaldıram kremi. Krem soyuyandan sonra daha da qatı olur. Üstünü örtürəm ki, soyuyandan sonra üstü qabıq tutmasın. Biskvitim artıq pişib. Üstü çox yaxşı qızarıb, çöpünü yoxlayıram. Əgər ələ yapışmırsa, deməli içi də yaxşı pişib. Tez soyunması üçün formadan çıxardıram. Kağızını açıram. Gördüyünüz kimi biskvit çox yaxşı pişib. Tərs çevirirəm, qəlibdən çıxardıram. Altı da çox yaxşı pişib, qoyuram qalır, tam soyuyur. Tortu hazırlamaq üçün əvvəlcə biskvitin üst hissəsindən bir 5 mm qalınlığında kəsib çıxardıram. Gördüyünüz kimi içi də çox yaxşı pişib. Kəsdiyim biskvitin bir hissəsini əlimlə ovuşdurub ovuntu halına gətirirəm. Ovuntular biraz hiss olunsun deyə əlimlə ovuram, robotdan keçirtmirəm. Belə ovuntular alınır. Tortu hazırlayıram. Kremi iki hissəyə bölmüşəm. Bir hissəsini biskvitin üstünə çəkirəm. Gördüyünüz kimi krem soyuyandan sonra daha da qatılaşıb, bərkiyib. Bu tortu fərqli kremlərlə də, yağlı kremlə, qaymaqlı, şokolad yağı ilə də hazırlamaq olar. Kremi çəkəndən sonra üzərinə xırda-xırda doğradığım fındıqdan səpirəm. Damla şokolad götürmüşəm, damla şokolad səpirəm, damla şokoladı istənilən şokoladla əvəz eləmək olar. Biskvitin ovuntusunu da iki hissəyə bölmüşəm, onun da bir hissəsini kremin üstündən əlavə edirəm, əlimlə üstünə yayıram. Ovuntunu yayandan sonra üstündən biraz bastıraraq bərk edirəm, çox da bərk sıxmaq lazım deyil. Üstündən bastırıram ki, ovuntular dağılmasın. Qalan kremi belə sıxma torbasına yığmışam. Sıxma torbasından kremi ovuntuların üstünə əlavə eləmək çox rahatdır. Əgər sizdə sıxma torbası yoxdursa, elə hansısa bir salafan paketə yığıb, ucun kəsib ovuntuların üstündən əlavə eləyə bilərsiniz.
Tortun reseptini videomun açıklama bölümünde qeyd etmişəm. Oradan da baxıb faydalana bilərsiniz. Kremi də yayandan sonra üzərinə fındıq səpirəm, fındığı qozla da əvəz eləmək olar. Damla şokolad əlavə edirəm. Sonda qalan ovuntuları biskvitin üstünə əlavə edirəm. Üstünə yayıram. Onu da üstündən biraz bastıraraq bərk edirəm. Çox bərk sıxmıram. Onu da üstündən yavaşca bastıraraq bərk edirəm. Yanlarını, üstünü düzəldirəm. Tortum artıq hazırdır. Gördüyünüz kimi çox sadə, asan bir tortdur. Bu şəkildə hazırlayandan sonra bir yarım saat gözlədirəm. Artıq sonra kəsib süfrəyə vermək olar. Kəsək görək necə alınıb tort. Çox yumşaq, dadlı, çay süfrəsinə yaraşan bir tortdur. İlk hazırlayan xanımlar belə bu tortu çox asanlıqla hazırlaya bilər. Siz də hazırlayın, əminəm çox xoşunuza gələcək. Hazırlayan hər kəsə öncədən nuş olsun deyirəm. Videomu izlədiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı, əgər videoda ilk dəfə görüşürüksə, yeni videolardan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın.